Yaxın 2 gündə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman, çiskin olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Mülayim cənub-qərb küləyi 22-sində mülayim şimal-qərb küləyi əvəz olunacaq. Havanın temperaturu 9-13 dərəcəsi olacaq. Bölgədə də əksər rayonlarda əsasən yağmursuz hava şəraiti gözlənilir. Lakin 22-si gündüz bəzi dağlıq və dağətəyi rayonlarda yağıntılı olacağı ehtimal olunur. Havanın maksimal temperaturu mərkəz aran rayonlarında 13-18 dərəcə isti, dağlarda isə 3-8 dərəcə isti olacaq. Paytaxtda fevralın 21-i gündüz cənub-qərb küləyinin arabir 15-20 metr saniyəyə dək güclənəcəyi gözlənilir.